Ermənistanda əsir saxlanılan Azərbaycan ordusunun əsgəri Hüseyn Axundovun və Akşin Bəbirovun məktubları ailələrinə çatdırılıb. Bu barədə Modernaza əsir hərbiçilərimizin valideynləri məlumat verib. Hüseyn Axundovun anası Şəlalə Axundovun sözlərinə görə məktub BGXG nümayəndələri tərəfindən təqdim olunub. Salam anam, mənəm Hüsü. Necəsən anam? Vəziyyət necədir? İnşallah gələcəm anam. Gözlə, özünə yaxşı bax. Nə olar, məktub yaz mənə. Məktubda deyilir: Ermənistanda əsir saxlanılan Aqşin Bəbirovun anası Dürdənə Bəbirova isə bildirib ki, oğlumun əskerlikdə yazdığı məktub bizə gəlib çatdı, amma onun xətti deyil. Məktubda yazılıb: "Salam anam, ata. Mən yaxşıyam. Burada heç bir problem yoxdur. Narahat olmayın." Dürdənə Bəbirova məktubun oğlu tərəfindən yazıldığına şübhə ilə yanaşdığını söyləyib. Mən oğlumun xəttinə tanıyıram. Bizə verilən məktubu o yazmayıb. Oğlumu 100% sorğu-sual ediblər. Oğlum deyib, Ermənlilər də yazıb. Öz xəttinə qətiyyən oxşamır deyə əsirin anası bildirib. Qeyd edək ki, bu yaxınlarda BGXK nümayəndələri Ermənistanda əsir götürülən Azərbaycan ordusunun əskirlərinə baş çəkiblər. İrəvanda keçirilən görüş zamanı hərbiçilərə ailələri ilə Qızıl Xaç məktubu vasitəsilə əlaqə yaratmaq imkanı verilib. Mandatına uyğun olaraq BGXK başçəkmələr zamanı saxlanılan şəxslərlə rəftarı və saxlanma şəraitini qiymətləndirir. Onların ailələri ilə əlaqələrini bərpa etmək və ya davam etdirmək üçün şərait yaradır. BGXK-nın prosedurlarına uyğun olaraq başçəkmələ bağlı müşahidələr və tövsiyələr yalnız saxlayan tərəflə paylaşılır. BGXK-nə yaydığı məlumat da deyilir. Xatıradaq ki, Naxçıvanda xidmətdə olan 2004-cü il təvəllüdlü Bəbirov Aqşin Qabiloğlu və 2003-cü il təvəllüdlü Axundov Hüseyn Elmanoğlu itkin düşüblər. Bu yaxınlarda onların yolu azaraq Ermənistan ərazisinə keçdiyini məlum olub. Hər iki əsgərimiz Ermənistanda əsir götürülüb və onlara qarşı saxta ittihamlarla cinayət işi açılıb.